Ümumiyyətlə bizdə, yəni hələ bu günə kimi ən belə ən böyük nəticədə belə bu günə kimi olmayıbdı ki, bizə nazir qarşılasın. Yəni bu biz onu görəndə yəni özümüz də inanmadıq. Biz içəridə olanda dedilər ki, bəs zəng telefon vasitəsilə dedilər ki, cənab nazir burdadır. Yəni biz yəqin dedik bizlə məzələnirlər, çünki zarafat edirlər bizdən. Çünki səhər saat 5-də cənab nazir aeroportda bizi qarşılamağa, özü də ki, aeroportda da içəri də buraxmırlar, soyuq havada. Yəni bir növ belə təcrübəli gəldi, amma sonradan görəndən sonra ümumiyyətlə bizim təzə cənab nazir yəni çox fərqli bir insandır. Yəni idmançı ilə yaxından belə deyə dost kimi belə deyə bir rəhbər kimi deyil, dost kimi ünsiyyət qurmağı sevən adamdır. Yəni bu bizə təqdirə layiq bir addımdır. Yəni bizə də eyni zamanda belə deyə əlavə motivasiya verir. Sevindirici haldır. Yəni necə baş salım ki bunu sözlə deyiləsi bir şey deyil ki, sən çıxırsan görürsən ki səhər saat 5-də cənab nazir durub tək şəkildə səni gözləyir ki təbrik edəcək. Əlbəttə qarşıladı bizi, təbrik etdi. Yenə deyirəm, bir rəhbər kimi yox, bir dost kimi. Hı-hı. Bu da bizim üçün əlavə stimuldur, əlavə gücdür ki, yəni biz gələn yarışlarda fikirləşəcəyik ki, yəni yenə biz yaxşı nəticə verək ki, cənab nazir bizi qarşılasın. Ümumiyyətlə təkcə cənab nazir deyil, hətta cənab prezident, yəni bildiyiniz kimi hər yarışdan sonra tweet yazar, təbrik edər. Yəni bu əlavə stimuldur, əlavə gücdür ki, sən bilirsən ki, dövlətin nəzarəti daim sənin üzərindədir. Yəni bundan böyük bir şey ola bilməz ki, bir vətəndaş hiss edir ki, o dövlətin nəzarəti onun daim üzərindədir.